Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Şuşa şəhərinin son görüntüləri yayılıb. Yeni Sabah Az xəbər verir ki, çəkilişi xarici ölkələrdən olan jurnalistlərin lentə aldığı bildirilir. Videodan da aydın görünür ki, şəhər demək olar ki, tamamilə boşdur. Onların qaçma səbəbi bəllidir. Həmin görüntüləri təqdim edirik.